27 yaşlı qayıqçı Kür çayında boğulan iki nəfəri xilas edib. Hadisə ötən gecə çayın Mingəçevirdən keçən hissəsində baş verib. Qəfildən suya düşən qadını daha bir az yaşlı xilas etməyə çalışıb. Bu zaman hər iki şəxs boğulmaq təhlükəsi ilə üz-üzə qalıb. Çayda qayıqçılıq edən Rüstəm Elazov dərhal hadisə yerinə çataraq hər iki şəxsi xilas edib. Sudan çıxarılan qadın və az yaşlı sahildə təcili yardım briqadasına təhvil verilib. Xəstəxanaya yerləşdirilən hər iki şəxsin vəziyyəti normal qiymətləndirilir. Axşam radələrində bir iki az yaşlı gəldi ki, bura Əmə batan var, batan var, özü çatdır. Mən də buradan qayığı xordadım, getdim ora. Getdim ki, bir arvatdır da, əlimi atam kömək eləyəm. Bir dənə az yaşlı uşaq imiş, özünü atıb bunun dalından, batanın. Bunları xilas elədim, çıxartdım, heç nə, gətirdim bura, polis əməkdaşlarına skora təhvil verdim. Boğulub, uşaq da düşüb xilas eləməyə, heç nə, uşağı da çıxartdım onu da. Belə. Durumları? Durumları normaldır, yaxşıdır.